yardımlardan suyu istifade hədsiz çoxdur. Yani ben öz Instagram sayfamı açığım. Çok adi, çok sıradan bir meseleye göre belə artık insanlar onu həll eləmək istəmirlər. Kimler ki yardım edir, onlara müraciət edirlər. Və onlardan kömək istəyirlər. Artık bayağı da biz qeyd etdik, artık biz fərqli istiqamətdə gedirik. Yani ben heç nə eləmiyim, mənə gəlib yardım eləyəcəklər. Biz bu istiqamətdə. Bu günləri əslində biz bu məsələni sosiallaşdırmasaq, bu məsələdən qaçsaq, gerisi daha da pis olacaq. Ona görə gəlmirlər biz bu məsələlərdən danışaq ki, insanlar biraz da özlərin əməyə sərf eləsinlər. Biraz da özləri hər hansı bir problemi həllinə istiqamət götürsünlər. Çox vaxt Hacı müəllim, insanlar bu yardımlar istifadə edərək işdən yayınırlar. İşdən yayınırlar. Deyək ki, mən işləməyəcəm. Biraz da deyəcəm ki, mən xəstəyəm. Zaten hər bir insanın müəyyən yaşdan sonra, bilmirəm, həkimlər mənim sözümlə razılaşar yoxsa yox, hər hansısa bir orqanımızda artıq bir nasazlıq əmələ gəlir, düzdürmü? Yaş çünki onu deyir, yaşadığımız mühit bunu deyir. Və o insanlar o xəstəliyi də onun üzərinə qoyurlar. Mən xəstəyəm, işləyə bilmərəm, amma əslində o adam işləyə bilər. Və belə insanların, Vəfa xanım kimi müəyyən insanlar var ki, bir-birindən telefon alaraq və bu adam çox rahat şəkildə öz yaşayışını təmin etmiş olur. Nə yaxşı, nə yala, nə edə bilərik? Və ona görə də, Nurani xanım, bugün biz ona görə də bu kimi ailələri biz ictimailəşdirməliyik ki, başqası da baxıb dərs götürsün.